Azərbaycanın Təhsil Naziri Emin Əmrullayev dünən Facebook səhifəsində açdığı canlı yayımda insanları maraqlandıran bir sıra sualları cavablandırıb. O bildirib ki, Bakı, Sumqayıt, Abşeron, Gəncə və Şəki şəhərlərində məktəblər məsafədən fəaliyyətini davam etdirəcək. Nazir qeyd edib ki, növbəti həftənin ikinci yarısı bizə gələcəklə bağlı daha yaxşı proqnozlar verməyə imkan yaradacaq. Növbəti həftədən daha yaxşı qərarların olacağına ümid edirik. Koronavirusa yoluxma sayı azaldığı anda dərhal ənənəvi, yəni əyani təhsilə qayıdacaq, deyə Emin Əmrullayev vurğulayıb.